Mirinin dibçəyi bu dəfə eksklüziv buraxılışı ilə. Mən tanınırdım, sevilirdim, amma mənim qiymətləndirən heç kəs yox. Qonağımız kiçikdən böyüyə hər kəsin tanıdığı. Diskotekanı mən gətirdim. Siz gətirdiniz diskotekanı. Bəli. Milli estradamızın banisi olsa da, klassikaya çevrilən. Söz gözəl olanda musiqi də gözəl olar. Özünü röyalarımızın əbədi xatirəsi sayan Niyaməddin Musayevdir. Mən yeni nəğmələr yazdım. Röya alsam bunu 78-ci ildə. Bəlim, niyə görə röya? Nəyə görə röya? Mən bu sözü də mənə rəhmətli Bəxtər Vahabzadə də deyib ki, niyə alsam bunun adını röya qoydunuz? Məşhur mahvalarını bilir. Dedim ki, Bəxtər müəllim, ona görə röya qoydum ki, gələcəkdə röyalarda olacaq. Mirinin dipçəyi sabah saat 20:00-da Künc Bucaqda.